Türkiyənin 10 vilayətini vuran zəlzələdən xəbərlər almaqda davam edirik. Kahramanmaraşda Azərbaycanlı xilas edicilərin də iştiraki ilə 2 nəfər sağ çıxarılıb. Həmin əraziyə ezam olmuş müxbirimiz Nərmin Kərim bizə son məlumatları çatdıracaq. Biz hazırda Kahramanmaraşın Salmaz Müftədir oğlu küçəsindəyik və burdan az öncə dağlar altından 2 nəfər sağ şəkildə çıxarıldı. 2 saatdır bu əməliyyat üzərində iş gedir. Azərbaycan, Türkiyə və Belarus xilas edicilərin birgə əməyi, birgə səyi nəticəsində az öncə dağınıqlıqdan qeyd etdiyim kimi sağ şəkildə iki şəxs çıxarıldı. Və hal-hazırda həmin xilas ediciləri, ekranlarınızda görürsüz, operatorlardan xahiş edəcəm, həmin ə, şəxslərin sağ çıxarıldığı yeri və xilas ediciləri göstərsin. Az öncə buradan sevinç səsləri yüksəldi və hələ də ehtimal var ki, dağınıqlar altında yenə də sağ insanlar ola bilər və əməliyyat ə, ə, belə də mümkünsə, ə, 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 əməliyyat tədbirləri davam etdirilir. მან <inaudible> დაგვიბრუნა